alıyor. Ata ne olur. Maşını tapıp gelirim. Bütün gece yatıp durmamışım. Düşünürdüm yapmacım talı verebilmeyeceğim. Mamamın vaziyeti de pisti. Üst üste geldi. İmtihanı verebildiniz. Verdim. Mahnı koşsam problem olmaz size. Koşun. Necə mahnıya kulağı asırsınız? Fərqi yoxdur. Ben biraz yatsam etiraz eləməlisiniz ki. Yox, elbette. Çok sağ olun. Dedim belki söhbət eləmək istəyirsiniz. Yok yok, işiniz olmasın. Demisiz ora. Bəs niyə trasla getmədik ki? Bilirsiniz, trasda çox maşın var. Və mən o yollarda yuxuluyuram. Qorxursuz meşəlikdən? Yox, niyə qorxum ki? Nə bilim, çox adam meşəlikdən qorxur. Meşəlikdən? Bəli. Yox, mən dəqiq qorxmuram. Siz deyəsən heç nədən qorxmursunuz. Necə ki? Nə bilim, məsələn, siz bilmirsiniz kimin maşınındasınız, kimlə bir yerdəsiniz. Niyə gülürəm? Siz bizim universitetdə psixologiya fakültəsində oxuyursunuz. İndi mən demişəm də, məsələn, sizin universitetdə psixologiya fakültəsində oxuyuram. Adım Naildir. Amma sən onu hardan bilirsən, bəlkə mən sənə yalan deyirəm. Mən sizi TGDK qrupunda görmüşəm. Bəyəm, hər o qrupda olan tələbə olur. Bəlkə dirəm ucu qutarasız. Qorxdunuz? Yox, əlbəttə ki, qorxmadım. Siz özünüz də bilirsiniz ki, artıq vəziyyəti kontrol edə bilmirsiniz. Sizi qorxutdum deyəsən. Yox, mən çox gözə bilirəm sizin eləməyə çalışırsınız. Mən qorxutmalı çalışırsınız, amma ki, sizdə heç bir şey alınmayacaq. Bilirsiniz, hərdən mənə verilən biliyi praktikam da yoxlamaq istəyirəm, ona görə. Qorxutdumsa üzr istəyirəm. Üzr istəməyə ehtiyac yoxdur. Orada oturacağın cibində boş paket var, onu mənə verə bilərsiniz. Mən? Bəli, siz. Bu? Sizcə bunun içində nə var? Mən hardan bilim? Təxmin edə bilərsiniz. Bilmirəm. Bunun içində narkotik var. Narkotik? Bəli. Əgər bu zarafatsa, həqiqətən çox mənasız zarafatdır. Qorxutdum deyəsən sizi. Mən narkotik istifadə etmirəm. Bəlkə qutarasız bu söhbət artıq. Mən sizi qorxutdum deyəsən. Yox. Siz nə eləməyə çalışırsınız axı? Siz deyəsən qorxmağa başlayırsınız. Xeyr, mən qorxmuram. Sizin silahınız və ya qaz balonunuz yoxdur ki? Yox, yoxdur. Nə balonka, nə də silah yoxdur məndə. Onda siz özünüzün gücsüz olduğunuzu, mənə razılaşdığınızı bildirin, xahiş edin. Xeyr, sizə elə gəlir. Siz heç bir şey edə bilməzsiniz mənə. Mən məsələn maşını saxlayıb sizi zorlaya bilərəm. Sizi tutalım. Siz məndə birinci deyilsiniz. Siz barmaq izləri qoyacaqsınız. Polislər çox asanlıqla sizi tapa bilərlər. Mən sizi öldürəndən sonra mənə heç kim tapa bilməz. Mən polislərə sənin fotorobotumu qurmağa kömək edəcəm. Fotorobotumu? Sən mənim fotorobotumu qura bilərsən. Əlbəttə ki. Üzləyirsən. Ən yaxşı çıxış yolu mən səni zorlayım, sonra da qətlə edim. Ondan sonra sən polislərə mənim fotorobotumu verə bilməyəcəksin. Yaxşı, siz məni qorxutdunuz. Məqsədiniz bu idi? Yox, mən elə məqsədimə çatmamışam. Mən məqsədimə maşını saxlayıb səni zorlayandan sonra və səni qətli etdirəndən sonra çatacağım. Və bir də
mənim biraz belə gic-gic xasiyyətlərim var. Qurbanlarımın barmaqlarını və yaxud əlini kəsirəm, özümə yadigar saxlayıram. Siz psixsiz. Mən qorxmadım, amma bezdim. Maşını açın, düşmək istəyirəm. İcazə verin, düşün. Yox, siz mən sürdüyüm maşında təhlükəsizlikdəsiniz. Yaxşı, siz mən qorxudunuz. Bax belə. Sən artıq qorxursan. Qorxursan? Mən qorxuram. Bərkdən! Mən çox qorxuram. Qışqır ki, mən çox qorxuram. Mən çox qorxuram. Bərkdən qışqır. Qışqır ki, mən qorxuram. Mən çox qorxuram. Qutqabı çıxart. Çıxart qutqabı deyirəm sənə. Sən qorxdun. Qorxdun? Qorxdum. Onda qışqır ki, mən çox qorxdum. Qışqır! Mən çox qorxdum. Bərkdən! Mən çox qorxdum. Uca biz maşını saxlaya bilərik. Yox!